Hər kəsə Belçikadan salam. Bu video mənim Belçikadakı könüllülük fəaliyyətimdən bəhs eləyir. 2 həftəlik Belçikada könüllü olaraq fəaliyyətə başlamışam artıq. Bu gün artıq 5-ci gündür ki, könüllü olaraq fəaliyyətim başlayıb. Bu video daha çox danışmaqdan əlavə olaraq buradakı yaşayışı göstərməkdən ibarət olacaq. Əgər Avropada könüllü kimi Avropa Həmrəylik Korpusu vasitəsilə gəlib çalışmağın nə demək olduğunu bilmək istəyirsinizsə, bu videonu izləməyə davam edin. What's going on? And I said, hey. It's for us. Fighting with mosquitoes. Wait. No. Dude. What is happening? Corre. ¿Cuánto era? Ya kilo, wow. Ya kilo. Say hi. Hi. Yeah. Oye, que yo era una cosa que me voy a Grecia. Tengo que aprender vocabulario. Finiamo per là e con garnire l'uovo. Anche di sotto. Ma poi con il tedesco. Se no, facciamo con. Video. Your look. Who was this person making this kind of sound? I don't know. Alright. Oh my god. Hello. Salam alaikum.
Vloqa buradan davam etmək istəyirəm. Deməli, hazırda cümə günüdür və Belçikanın Vəx deyilən balaca bir kəndinə gəlmişik. Burada festival keçirilir və biz də könüllü olaraq festivala gətiriblər iştirak eləməyə. Gördüyünüz kimi çox kiçik, amma gözəl bir kənddir əslində. Belə bir çay var, qarşıda meşəlik ərazi, yaşıllıq. Ümumiyyətlə Belçikada bu hissədə, yəni şəhər ətrafı hissələrdə, biraz mərkəzi şəhərlərdən, Brüssel və sair kimi şəhərlərdən uzaqlaşdıqca yaşıllıq insanın gözünə çarpır. Çalışırlar ki, yaşıllıqla qorusunlar meşəliyə. Belə əslində çox sakit bir mühitdir. Hazırda yəqin ki, səsi eşidilir. Orada festival gedir və o hissədə çoxlu insanlar var, ailələr adətən kənddə, şəhər ətrafında yaşayan, bu ətraf ərazilərdə yaşayan şəxslərdir. Kimisi gəliblər bura öz ailələri ilə axşam çağı vaxt keçirməyə, onsuz da ətrafda çox da eləyəcək bir şey yoxdur deyə bu tipli balaca festivallar onların vaxtlarını keçirmək üçün yaxşı bir fürsətdə çevrilir. Çoxlu insanlar öz ev heyvanları ilə, xüsusən də itlərlə gəliblər. Pişik görməmişəm açığı. Gəliblər, əyləşirlər, söhbət eləyirlər, içki içən içki içir, yemək yeyən yemək yeyir, heyvanlarla oynayır, kimsə uşaqları ilə oynayır, kimsə beləcə, bax, buradakı insanlar kimi suya girirlər, çimənlər də var. Ümumiyyətlə, belə qısa sözlə desək, həyatın dadını çıxarırlar. Bu tipli şeylərə görəndə əslində kaş ki bizdə də bu tip mədəniyyətin daha çox təşviq olunmağı, ailələrin, insanların çölə çıxıb boş vaxtlarında maraqlı vaxt keçirmələrini, belə bir-biri ilə daha yaxın olmaq fürsətindən istifadə etmələrini istəyərdim. Təbii ki, Azərbaycanda bu o qədər də çox da yayılmayıb, çünki iqtisadi, siyasi, sosial səbəblər arxasında dayanır təbii ki. İnsanlar ilk növbədə sabaha düşünür, nəinki həyatı daha yaxşı yaşamağın yerinə təbii ki birinci ilk qarınlarına düşünürlər. Nə yemək, qazanmaq və s. Biz yaşadığımız, hazırda könüllü kimi yaşadığımız yer isə insanların Belçikaya qaçqın statusu almaq üçün müraciət edən insanların o statusun olacağı tarixə qədər yaşadıkları yerdir. Yəni, onlar gəlirlər Belçikaya, müraciət edirlər qaçqın statusu almaq üçün. Burada da bu statusu almaq üçün də 5-6 səbəb var. Siz siyasi kimliyinizdən dolayı və başqa bir neçə səbəblər var ki, o səbəblərə görə əgər öz ölkənizdə ciddi bir təhdidlə, ölüm təhlükəsi ilə və s. qarşılaşırsınızsa, siz başqa ölkədən qaçqın sığınacaq istəyirsiniz bir növ. İndi bu insanlar isə Belçikaya gəlib, Belçikadan sığınacaq istəyən insanlardır ki, onlar belə ölkənin müxtəlif mərkəzlərinə yerləşdirilir və onların işinə belə deyək, baxılana qədər və sığınacaq istəklərinə müsbət və ya mənfi cavab verilənə qədər yaşadıkları bir yerdir. Bu dövlət tərəfindən qarşılanır, onlar bura yerləşdirilirlər və burada vaxtlarını keçirirlər. Bəzən insanlarımız belə düşünə bilər ki, yəqin ki o Belçikaya, ümumiyyətlə Avropaya insanlar yəqin ki orada xoş gün görmək üçün, pul qazanmaq üçün, daha yaxşı həyat qurmaq üçün gedirlər. Yəqin ki də belədir, amma onu deyim ki, bu insanlarla danışdıqca, onlar haqqında daha çox öyrəndikcə görürsən ki, əslində onlar belə deyək, evdən çıxmamış olan ümidləri yolda tamamilə puç olur. Çünki onlar evdən yəqin ki daha yaxşı həyat qurmaq üçün çıxırlar. Bəziləri ümumiyyətlə həyatı risklə qarşılaşdığı üçün çıxır, bəziləri daha yaxşı həyat arxasınca çıxır, gələcəyini dəyişmək üçün çıxırlar, amma onları qarşıda çox çətin bir həyat gözləyir. Mən hazırda artıq bir həftədir ki, 5 gündür ki, bu həyatı onlarla birlikdə bölüşürəm. Amma onlar və bu həyatı illərlə bu həyatı yaşamağa məcburdular. Çünki evdən çıxdıqları andan saatlarla
yol qət eləməli olar. Nəinki saatlarla, aylarla, günlərlə yol qət eləyirlər. Mən burada danışdığım insanlardan olan məlumata görə hətta gün ərzində ümumiyyətlə yatmadıq. Neçə gün onlar yatmırlar, dayanmadan yol qət eləyirlər. Təbii ki, ac, susuz, qalmağa yer yoxdur. Ümumiyyətlə taleyləri bəlli deyil. Müəyyən bir nöqtəyə qədər, hansı ki onlar vizasız gələ bilərlər, o nöqtəyə qədər gəlirlər. Daha sonra isə artıq Şengen ərazisinə keçid nöqtəsində daha onları çətin bir həyat gözləyir. Məsələn, Afrikadan gələnlər üçün onlar Atlantik okeanı üzüb keçməlidirlər. Bu isə o demək ki, onlar qayıqda heç bir təhlükəsizlik tədbiri görülmədən, heç üzməyi bilmədən, ailələr, tək insanlar, fərq yoxdur, müxtəlif cins, yaş kateqoriyasına aid olan insanlar bu yolu gəlirlər. Türkiyədən, bu Bosniya və s. Mərkəzi Asiya, Middle East, Orta Şərq, Avropa, bu hissələrdə Ərəb ölkələrindən gələnlər isə daha çox quru yolla gəlirlər, amma onlara da heç də asan yol gözləmir. Çünki onlar da quru yolla Şengen ərazisinə daxil olmağa çalışırlar. Sərhəddə təbii ki, qanunsuz keçirlər. Amma mən danışdığım insanlardan aldığım məlumata görə onlar təbii ki, ilk dəfədən bunu bacarmırlar, tutulurlar və tutulub geri göndərilirlər. İlk öncə daha doğrusu həbsxanaya salınırlar. Təxminən 7 gün falan həbsxanada qalırlar və daha sonra gəldikləri ölkəyə geri qaytarılırlar. Və onlar və o yolu təzədən keçməli olurlar hər dəfə. Hətta bir nəfər dedi ki, onlar təxminən 12 dəfə cəhd eləyiblər sərhəddi keçməyə qanunsuz yolla. 11 dəfə onlar polis tərəfindən həbs olunublar keçdikləri ölkədə. Hər dəfəsində 7 gün həbsxanada qalıb və daha sonra öncəki gəldikləri ölkəyə geri qaytarılıblar və 12-ci dəfədə yalnız uğurlu olublar. Polis tərəfindən tutulmadan keçib ölkəyə daxil ola biliblər. Bu isə illər bəzən çəkir, bəzən aylar çəkir. Hər bir individual yanaşmaq lazımdır hər bir şəxsin кейsinə, işinə. Ona görə də və bura gəlirlər onlar Şengen ərazisinə daxil olduqdan sonra, artıq Avropada olduqdan sonra istədikləri ölkəyə keçməlidirlər. Çünki ilk ölkədə tutulsalar artıq o ölkədə qaçqın statusuna müraciət eləməyə məcbur olurlar. Ona görə də çalışırlar heç bir polisə yaxalanmadan o məqsədləri hansı ölkədirsə, yəni Almaniya çox vaxt olur, Fransa, Hollandiya və yaxud da Belçika, o ölkəyə gəlirlər və ölkədə qaçqın statusu almaq üçün sığınacağa müraciət edirlər. Və bu müraciətdən sonra onlar təxminən 30 gün müddət ərzində müəyyən bir yerə yerləşdirilirlər və bu 30 gün ərzində onlara vəziyyətlərinə uyğun olaraq, yəni kiminsə xəstə olmağı, kiminsə əlilliyi varsa, kiminsə başqa bir səbəblərinə görə, uşaqlar varsa məktəbə yaxın, müxtəlif səbəblər araşdırılır və 30 gün ərzində onlara hansı sığınacaqlarda boş yerləri varsa o sığınacaqlara göndərilirlər. Və beləcə onların burada sığınacaq statusunun gözləmə proseduru başlayır. Bəs soruşsaq bu prosedur nə qədər çəkir? Qətiyyən bəlli deyil. Çox insana görə dəyişir. Burada 7-8 ildir ki, bu sığınacaqda öz sığınacaq statusunun cavabını gözləyən insanlar var. Təsəvvür edin, 7 ildə onlar bəlirsiz bir şəkildə, onların gələcəkdə, sabahında nə gözlədiklərini bilmədən sığınacaqda yaşayırlar. Çox çətin həyat tərzidir təbii ki. Sığınacaqda təbii ki, lüks şəraiti yoxdur, çox sadə, yəni heç şəraitsiz bir yerdə yaşayırlar. Otağı kimlənsə bölüşürlər, kimlərlənsə bölüşürlər. Ümumiyyətlə yemək şəraiti və s. o qədər də ürək açan deyil və bir insanın burada 7 il bəlirsiz yaşamağı çox yəni bilmirəm nə deyim. Bunu mən bişirmişəm. Bura bizim qaldığımız
mərkəzdə hazırda insanlar baxın belə bir evlərdə yaşayırlar. Fərqli. Bu binalarda məsələn ailələr yaşayır ancaq qarşıda başqa binalarda tək insanlar yaşayır. Yəni qruplaşdırıblar. Məsələn bura əyləncə mərkəzidir bir növ belə deyə. İçəridə oyunlar və s. var. Normalda uşaqlar orada adətən vaxt keçirirlər. Sonra belə fərqli yerlərdə insanlar üçün, nə bilim, stol üstü tenis, şahmat və s. var. Aşağı hissədə müəyyən qədər idman alətləri var, kim ki idman eləmək istəyir. Ümumilikdə ərazi belə yaşıllıq bir meşənin içindədir. İnsanlar buranın, yəni mərkəzin sakinləri adətən bura hər yerdən çox uzaq olduğu üçün demək olar bütün günlərini burada keçirirlər. Ona görə də əslində onlar üçün o qədər də əlverişli deyil mərkəzin hər yerdən uzaq olmağı və bütün günü burada keçirməkləri, çünki eləyə biləcəkləri açıq elə çox da bir şey yoxdur. Adətən burada voleybol oynayırlar, ya kimlərsə oturub skameykalarda söhbət eləyir, velosiped sürənlər olur. Yəni insanlar bir və ya başqa şəkildə vaxtlarını keçirməyə çalışırlar. Benden al. Je casse une carte si je suis encore dans la caille. Faut bien vos MC signer, mais faut pas trop. Mais oula, les pieds, tout ça, piré. Ben changez-vous, hein, mettrez des baskets ou quoi. Hazırda istəyirəm biraz da könüllü olaraq burada biraz könüllülüyün texniki tərəflərindən bəhs edeyim. Hazırda biz 11 könüllü olaraq fəaliyyət göstəririk. Müxtəlif ölkələrdən var. Azərbaycandan yeganə mənəm. Hollandiyadan, Macarıstandan, Ukraynadan, İspaniyadan və s. Litvadan və s. kimi ölkələrdən 11 nəfər könüllü fəaliyyət göstəririk. Bəs işimiz nədən ibarətdir desəz, əslində burada işimizdən müəyyən hissələri, videoları yerləşdirəcəm, amma təbii ki, bütün işi burada göstərmək mümkün deyil. Ona görə də bu haqda biraz danışmaq istəyirəm. İşimiz bu mərkəzin ehtiyaclarına uyğun olaraq yaranan işlərdə kömək eləməkdir. Məsələn, bəzi hallarda mərkəzdə ehtiyac var ki, skamyalar yaradılsın. Biz skamyaların yaradılmağı üçün çalışırıq. Bəzən haransa rəngləmək lazımdır, oranı rəngləyirik. Bəzən lazım olur nəsə əşyaları yerbəyer eləmək, onları eləyirik. Bəzən pizza bişirmək lazım olur yerli mərkəzin sakinlərinə, onu bişiririk. Və təbii ki də işin ən böyük hissəsi yerli sakinlərlə, xüsusilə də uşaq və yeniyetmələrlə vaxt keçirməkdir. Onlarla oyun oynamaq, onların asudə vaxtının səmərəli təşkil edilməsinə dəstək olmaqdır əsas işimiz. Və bu işi biz cədvəl şəklində görürük. Öncədən artıq bir cədvəl hazırlanıb, saat neçədə hansı iş harda olmalıdır və neçə nəfər o işə cəlb olunmalıdır. Və o cədvələ əsasən biz hər gün bir gün sonraki cədvəli müzakirə edirik. Günün sonunda sabah kim hansı işlə məşğul olacaq, saat neçədə harda olmalıdır və s. Və biz təbii ki, bunu 11 nəfər öz başımıza eləmirik. Həmişə bütün işlərdə mərkəzdən də bir nəfər, ən azı bir nəfər bizimlə olur. Yəni sakinlərlə işlədiyimiz vaxtda bir nəfər olur, yemək bişirəndə və s. fiziki işlə məşğul olanda hər zaman bir nəfər bizimlə olur mərkəzdən. O bizə bir növ daha çox dəstək məqsədi ilə kömək göstərir. Və yaxud da biz onlara kömək edirik əslində gördüyü işdə. Ümumilikdə mərkəz biraz daha praktiki məsələlər haqqında danışsaq, mərkəz çox uzaq bir yerdə yerləşir, hər yerdən uzaq. Yəni ayaqla gediləsi yerdə mümkün bir şey yoxdur, yalnız meşənin mərkəzi ortasındadır.
Avtobus isə sadəcə bildiyim bir dənə avtobus xətti var. O da səhərlər və axşamlar ancaq bildiyim qədər işləyir. Ona görə də siz mərkəzin sakinləri üçün bu əslində çətinlik törədir. Çünki onlar harasa gedə bilmirlər adətən. Getsələr də avtobusla gedib, avtobusunda qayıdış vaxtında qayıtmalı olurlar. Bir növ çox da sərbəstlikləri yoxdur. Ona görə də həmin insanlar bütün günlərini sözün əsl mənasında səhərdən axşama qədər bütün vaxtlarını bu mərkəzdə keçirirlər və ona görə bolluca vaxtları var. Və bizim də əsas məqsədimiz onların bu boş vaxtlarını biraz səmərəli keçirməsinə dəstək olmaqdır. Onlarla vaxt keçirməkdə. İnsanlar burada necə qalırlar sualını versəz, nə qədər müddətə qalırlar və s. Sözün açığı bu çox dəyişir. 2 ildə, 3 ildə, 7 il falan hətta qalanlar belə var ki, təsəvvür edin 7 ildir ki, artıq Belçikaya gəlib və bu mərkəzdədir. Hələ də cavab gözləyir Belçika hökumətindən. O sığınacaq üçün müraciətinə hə ya da yox cavabı gözləyir. Və o gözlədiyi müddət ərzində bu mərkəzdə yerləşir və bu mərkəzdə yaşayır. Mərkəzi hər yerdən uzaq olduğuna görə təbii ki, insanlar qida və s. ehtiyaclarını özləri ödəmirlər. Çünki gedib yemək alıb gəlmək, bişirmək onlar üçün mümkünsüz bir haldır. Mərkəz qarşılayır. Yəni səhər, günorta və axşam yemək verirlər mərkəz sakinlərinə və biz də daxil olmaqla könüllülərə də yemək verirlər. Mən 2023-cü ildə də Belçikanın başqa bir şəhərində yerləşən başqa bir qaçqın üçün nəzərdə tutulmuş mərkəzdə könüllü kimi fəaliyyət göstərmişdim. Ora ilə buranın arasında həqiqətən də çox böyük fərqlər var. Çünki ora qatar stansiyasına və ümumilikdə Belçikanın paytaxtı olan Brüsselə yaxın idi. Ona görə də orada yemək və s. verilmirdilər. Sakinlərə özləri gedirdilər, nə istəyirdilər alırdılar və böyük mətbəxləri var idi. Orada da bişirirdilər və öz otaqlarında da yeyirdilər. Burada isə belə deyil. Burada insanlar özləri ümumiyyətlə yemək almırlar. Yəni kim istəsə təbii ki, özü gedib öz pulu ilə ala bilər, amma normalda mərkəz gündə 3 dəfə bütün sakinlərinə yemək verir. Mərkəzdə hazırda 300-ə yaxın sakin var. Uşaqlı, böyüklü, yaşlı və s. hamısı daxil olmaqla. Və bu 300 nəfərə hər gün gündə 3 dəfə yemək verilir və biz də könüllülər də daxil olmaqla. Bizim günümüz adətən saat təxminən 8-də yemək saatı başlayır. 8-dən 9-a qədər davam eləyir. Mətbəx açıq olur. Siz 8-dən 9-a qədər yaxınlaşıb səhər yeməyini artıq götürməlisiniz. 9-da bağlanır. Əgər siz 9-a qədər yaxınlaşıb götürməsəz, səhər yeməyinə məhrum olmuş olursunuz, belə deyək. 8-dən 9-a qədər yemək vaxtıdır və təxminən 9:15, 9:30 gündən asılı olaraq işə başlayırıq. Ta 12-yə qədər. 12-də dayanırıq və nahar fasiləsinə çıxırıq. Nahar fasiləsi 12-də başlayır və 12:45-ə qədər davam eləyir və hətta 13:01-ə qədər davam eləyir. Yenə də burada artıq hamı 300 nəfər gəlir, yeməklərini götürür. Bir də onu deyim ki, yemək götürməsi də, yəni 300 nəfər birdən gəlib yeməyin götürmür. Məsələn, bir ailədə 5 nəfər varsa, ailədən 1 nəfər gəlir və ailədə neçə nəfər olduğunu sayın deyir və ona məsələn 5 nəfərlik ailəyə 5 porsiyon yemək verirlər. O götürür, aparır, öz otaqlarında yeyir. Amma mətbəxdə də yemək mümkündür. Saat 1-də qədər yemək fasiləsidir. Sonra təxminən 1:30-da bizim yenə də işimiz başlayır və 4-ə qədər davam edir. Daha sonra 4-dən 6-ya qədər istirahət vaxtımızdır. 6-dan 7-yə qədər axşam yeməyi vaxtıdır. 7-dən sonra isə yenə də istirahət vaxtımızdır. Adətən artıq biz hər axşam saat 8-9 arası öz könüllülər arasında 11 nəfər gündəlik görüşlər keçirilir. Bu qiymətləndirmə görüşüdür. Yəni günümüz necə keçdi, hansısa nələri bəyəndik, nələri bəyənmədik, əlavələrimiz, şərhlərimiz, suallarımız, narahatçılığımız və s. hər şeyi orada bölüşürük. Və bir də səhəri müzakirə edirik ki, səhər bayaq dediyim kimi tapşırıqları öz aramızda bölüşdürürük. Və tapşırıqların bölüşdürülməsində xüsusilə də daha ədalətli yanaşmağa çalışırıq. Yəni məsələn mən sabah səhər günün birinci yarısında çöl işi ilə məşğul olacamsa, günün ikinci yarısında adətən uşaqlarla məsələn oyuna məşğul oluram
və beləcə bir-birimizi əvəzləyirik və çalışırıq ki, hamı bütün istiqamətlər üzrə cəlb olunsun işə. Və beləcə kimsə bir işlə ancaq məşğul olmasın, həm darıxmasın, həm də ona ağır iş düşməsin, belə deyək. Ona görə öz aramızda ədalətli şəkildə bölüşdürməyə çalışırıq. Belə, burada fərqli oyunlar oynayırıq və mərkəz özü də bəzən fərqli aktivitelər, belə deyək, keçirir. Məsələn, ötən həftə futbol yarışması keçirilmişdi. Könüllülər bir komanda olmuşduq. Mərkəzin işçiləri bir komanda olmuşdu. Mərkəzin sakinləri 2 komandaydılar və bir də bu yaxınlarda olan başqa bir mərkəz də var. Onlardan da bir komanda gəlmişlər və beləcə təxminən 5-6 komanda öz aramızda kiçik bir yarışma, çempionat keçirdi. Qaliblər oldu. Və s. Məsələn, sabahları voleybol yarışması yenə də keçiriləcək. Oxşar qaydada könüllülərin komandası, işçilər komandası, sakinlər komandası və s. Və beləcə çalışırıq ki, maksimum bu vaxtı dəyərli və maraqlı keçirdək. Hazırda demək istədiklərim bu qədərdir. Bu vlog digər vloglardan fərqli olaraq mənim çoxdur danışmadığım, amma sakinlərin buradakı həyatı göstərdiyim bir vlog olacaq. Açığa bir də onu deyim ki, burada gördüyümüz işləri və ümumiyyətlə həyatı tam detallı təbii ki göstərə bilmərəm. Çünki insanların üzünü göstərmək düzgün deyil. Həm etik cəhətdən düzgün deyil, həm də onların həyatı təhlükəsi ola bilər. Çünki burada elə sakinlər var ki, onlar öz ölkələrində ölüm təhlükəsi ilə üzləşiblər. Hökumətlər və yaxud da fərqli qruplar, mafiyalar tərəfindən ölüm təhdidləri ilə üzləşiblər, axtarışdadırlar bəlkə də polis tərəfindən və s. Və hazırda onlar gəlib Belçikadan sığınacaq istəyiblər və mənim təbii ki, onların üzünü açıq şəkildə çəkib YouTube-a yerləşdirməyim, onların yerini ifşa eləməyim demək olar. Ona görə də bunu eləməyəcəm. Çalışacağım ki, bu videoda da maksimum çəkdiyim kadrlarda heç kiminsə üzü açıq şəkildə düşməsin. Təbii ki, arxadan kürək hissəsindən düşməyi problem deyil, amma üzü açıq aydın düşməyinə çalışacağım ki, olmasın. Belə bir hal. Əsas səbəb də budur. Ona görə də bəzi gördüyümüz işlərdən ümumiyyətlə videolar yerləşdirmirəm. Çünki orada artıq üzlərimizi maksimum gizlətməyə çalışsam da alınmır. Amma harada ki mümkündür, oradan kadrlar çəkib yerləşdirirəm. Belə. Hazırda gördüyünüz kimi belə mərkəz yaşıllıq geniş ərazidə əhatələnib və mən burada oturmuşam. Kitab oxuyuram. Hazırda bizi saat 9 radələrdir. Bizim istirahət vaxtımızdır. Təxminən saat 10-da bizim üçün, könüllülər üçün bir yoga sessiyası da təşkil edəcəklər. Birazdan ona gələcəyik. Yəqin oradan da kadrlar çəkərəm, yerləşdirərəm. Belə, könüllülərlə münasibətimiz haqqında da danışsam, əslində bu dəfə deyərdim ki, bəxtim gətirib. Ona görə ki, həqiqətən də məndən başqa olan 10 nəfər könüllü çox mehriban, maraqlı insanlardılar. Sözümüz, söhbətimiz çox yaxşı tutuşur. Onlarla burada həqiqətən də boş vaxtlarımızda, həm və yaxud da iş vaxtımızda bircə vaxt keçirmək mənə çox xoşdur. Bu həmişə belə olmur təbii ki. Bu mənim 5-ci könüllülük layihəmdir və mən buna qədər Bolqarıstanda, Rumuniyada, Belçikada, Hollandiyada fərqli layihələrdə könüllü kimi fəaliyyət göstərmişəm. Hazırda yenə də Belçikada 5-ci layihəmdə könüllü kimi çalışıram və ona qədər çox fərqli təcrübələr yaşamışam. Bu təcrübəmi çox müsbət qiymətləndirərdim. Hazırda 3 gün artıq qalıb layihənin bitməsinə. Ümumi layihənin müddəti 14 gün idi və artıq 11-ci günündəyik. 3 gündən sonra artıq layihə bitir və buradan sağollaşmalı olacağıq. Könüllülüyün qazandırdığı müsbət xüsusiyyətlər haqqında biraz danışsam. Könüllülük adətən təbii ki, sizə çox yaxşı fərqli insanlarla tanış olmaq, yeni dostluqlar qazanmaq üçün yaxşı bir fürsətdir. Bundan əlavə siz fərqli mədəniyyətdən olan insanlarla danışdığınız, bir yerdə yaşadığınız, işlədiyiniz üçün biraz dünya görüşünüzə təbii ki, böyük təsiri var. Fərqli mədəniyyətlə insanlar tanış olanda fərqli dünyaların mövcud olduğu haqqında məlumat alırlar.
və bu təbii ki, insanın dünya görüşünün artmasına böyük təsir göstərir. Başqa səbəb, başqa faktorlar, təbii ki, dil faktoru var. Siz daima burada ingilis dilində danışırsınız. Bu mərkəz Belçikanın fransız dilli bölgəsində yerləşdiyinə görə mərkəzin işçiləri fransız dillidirlər və adətən sakinlərin də demək olar 99% fransızca bilirlər. Çünki burada bu mərkəzə yerləşdirdiyiniz andan etibarən sizi pulsuz dil kursuna yazdırırlar və siz dil məktəbinə gedib fransız dili öyrənirsiniz. Ona görə demək olar mərkəzdə hamı fransız dilini bilir. Sadəcə çox az şəxs var ki, bilmir. Çünki onlar da mərkəzə yeni gəliblər. Məsələn, 2 aydır burada olan Əfqanistandan bir qrup sakin var ki, onlar fransız dilini bilmirlər. Amma onlarla da bir təhər ünsiyyət qurmağa çalışırıq. Və bundan da əlavə təbii ki, könüllərlə öz aramızda ingilis dilində danışırıq. Bu da bizim dil bacarıqlarımızın artmağına səbəb olur. Məndə təbii ki, ingilis dilində problem yoxdur, amma fransız dilimi burada inkişaf etdirmək üçün çox yaxşı bir fürsət oldu, açığı onu deyərəm. Son 9 aydır ki, mən fransız dili öyrənirəm və sözün açığı burada 2 həftə, artıq 10 gündən artıqdır ki, buradayam. Bu 10 gün ərzində, xüsusilə də danışıqda 9 ay ərzində demək olar ki, qazanmadığım o danışıqda özgüvən, xarici bildirdə danışarkən o səhv eləməkdən qorxmamaq, məcbur olaraq danışmaq şeyi ilə açığı deyərdim ki, dilimi çox yaxşı inkişaf etdirmişəm burada. Fransız dilində artıq danışanda özümü daha özgüvənli hiss eləyirəm. Təbii ki, daha da inkişaf etdirməyi planlaşdırıram, dayanmaq yoxdur, amma sözün açığı bu 2 həftənin ümumiyyətlə fransız dilimin inkişafında çox yaxşı rol oynadığını düşünürəm. Bundan əlavə təbii ki, müxtəlif yumşaq bacarıqlar qazanırsınız. Ünsiyyət bacarığı, komandada işləmək, ümumiyyətlə vaxtın idarə olunmağı, maliyyənin idarə olunmağı. Çünki sizə bu layihədə açığı o qədər də yox, amma başqa layihələrdə normalda sizə cib xərcliyi, yemək xərcliyi verilir və siz o xərcliyi özünüz idarə edirsiniz. Bu layihədə bizə yemək xərcliyi verilmir, çünki yemək burada qarşılanır bizə, cib xərcliyi verilib. 14 gün ərzində 90 evro bizə veriblər və bu 90 evro bizə maaş deməyim də, amma bir növ adı üstündə cib xərcliyi kimi verilib. İstədiyimiz əlavə şeyləri nə istəyiriksə ala bilərik və xərcləməyə məcbur deyilik, heç kimə hesabat vermirik. O pul haqqında öz ölkəmizə də apara bilərik. Yəni kim istəyirsə əlavə gəlir mənbəyi kimi də bu layihədə müəyyən məbləğdə, miqdarda pul qazana bilir. Belə ümumilikdə təbii ki, yeni bir ölkəyə də keçmək, yaşamaq, oranın mədəniyyəti, həyat tərzi, yaşam tərzi ilə tanış olmaq həmişə insana müsbət nələrsə qazandırır. Buradan açığı mənfi itirəcəyiniz bir şey yoxdur deyə düşünürəm. Və biz sığorta ilə də təmin olunmuşuq. Təbii ki, əgər başımıza nəsə bir tibbi cəhətdən xoşagəlməz hadisə də baş versə, sığortalıyıq və Avropa Şurası tərəfindən istənilən xəstəxana xərcləri və s. qarşılanır. Belə düşünürəm ki, ümumi məlumat verdim. Təbii ki, video hələ də davam edir, çünki hələ də 3 gündə buradayam. Videonun sonunda yəqin ümumi təcrübələrimi də bölüşərəm. Hələ gələcəkdə baş verəcək şeylər haqqında da öz təəssüratlarımı bölüşərəm. Amma sizin də təbii ki, hər hansı bir sualınız varsa, şərhlərdə yaza bilərsiniz. Çalışacağım maksimum cavablandırım, dəstək olum. Açığı daha çox Azərbaycanlı gəncin belə fürsətlərdən istifadə etməsini, yararlanmağını çox istəyərəm. Belə hazırda mən öz kitabımı oxumağa davam edeyim, siz isə bu videoya baxmağa davam edin. Gördüyünüz kimi hazırda voleybol yarışı gedir burada. Bizim komandamız 3-cü yer oldu. Bu isə birazdan final maçı oynanılacaq. Burada uşaqlara face painting, yəni ki, üzlərinə rəsm, boya ilə rəsm çəkirlər. O tərəfdə uşaqlar özləri futbol oynayırlar. Burada bəzi sakinlər əyləşiblər, izləyirlər, istirahət edirlər. Ümumiyyətlə, mərkəzdə həyat hazırda çox canlıdır. Hər kəs bir şeylə məşğul olur.
Bu isə bizim günlərimizin necə keçdiyinin göstəricisidir. Attends que les autres aient terminé leur cours. Hazırda gəzməyə gəlmişik. Burada son için. Oh my god. Oh, vlog again. Hello, assalamu alaikum. We just practiced Turkish and like Kafkas vibes are the best. Wow, mənzərə möhtəşəmdir. Hazırda gəzintidə keçdiyimiz yerlər həqiqətən də çox qəşəngdir. Don't look at me like that. Translate. Why don't you use a voiceover? Yeah. Oh, voiceover. It's an extra You're word. just like, hey guys. Everybody to my vlog. It's ASMR. Bütün yol təxminən 5 kilometrdir və biz hazırda 5 kilometr yol irəliləyirik. Belə gözəl bir yerdən keçirik. Dieu, santé, bonheur. Deux. It's difficult to resist not to say salam alaikum. Oh my god, it's difficult to... Ah, you are waiting for me. Picture. I want to post this. I will have to showing you. I will. Hello. So, what do you think about our last supper? Unfortunately, Gabriel's here still, but the food was nice. Yeah. I like it also. I'm so full. Nice, but I'm not full as usual. What do you think about Camila? our last meal? Will I be famous in the The blog. I was going to say. We have This is the food we usually eat. check out my DIY dinner. So Sans gluten, sans lactose. I have some potatoes. We have so much followers. Can you hear? Can you hear some? Can you hear it? Then I have like a sausage, but it's vegan. So it looks like clothing inside or something. Oh, so this amazing champignon. Champignon. This is how they say it in Europe. They say champignon. Yes. We say it different. We'll be famous in Azerbaijan. Really. It's not true. Or I was gonna be like, And I mean, you can try it, but then if you like, you can take it. of course, yeah, piece of art. yeah, look at how bad others are, but look at the art, piece of art. Wow, crazy. My goodness. How many more hours until 7 o'clock? C'est pas drôle, madame. C'est drôle. C'est drôle. You can't, you know, if Did you go to forest? Did you go?
Növbəti gündən salamlar. Növbəti gün Qatarda başlayır. Hazırda Qatardayım və bu sonuncu gündür. Qaldığımız Süni kəndini artıq tərk edirəm və Şarləğə aeroportuna doğru Qatarda yol gedirəm. Bu yəqin ki artıq videonun yekununda və ümumi fikirlərimi burada bölüşmək istəyirəm sizlərlə. Ümumi 2 həftəlik təcrübə, artıq bugün 15-ci gündür ki Belçikadayam könüllü olaraq. Son 2 həftə haqqında danışası olsam, həqiqətən də çox möhtəşəm bir təcrübə idi. Normalda bizdə hər layihənin sonunda onsuz da bir qiymətləndirmə görüşləri olur, forum doldururuq və s. Orada da bu haqda fikirləşirdim ki, ümumiyyətlə 2 həftə ərzində necə keçdi, nələr yaxşı idi, nələr daha da yaxşı ola bilərdi, nələri bəyənmədim və s. Bu haqda fikirləşəndə gəldiyim qənaət budur ki, bu layihə həqiqətən çox yaxşıdır keçdi mənim üçün. Nə barədə deyə soruşsaz, ilk növbədə komanda yoldaşlarım, yəni biz 11 nəfər idik, məndən başqa digər 10 nəfər sözün əsl mənasında möhtəşəm insanlar idilər. Hər biri öz-özlüyündə çox yaxşı idilər, çox yaxşı yola gedirdik. Layihənin təşkili də çox yaxşı idi. O mənada ki, biz artıq konkret cədvəlimizi bilirdik. Saat neçədə, kim, harda, nə işlə məşğul olacaq. Mən adətən belə daha planlı, hər şey öncədən düşünülmüş layihələri daha çox sevirəm. Nəinki spontan, yerində olmuş, yerində qərar verdiyin şeyləri. Ona görə də bu da mən bəyəndiyim xüsusiyyətlərdən biri oldu. Təbii ki, bu layihə həm çox şey qatdı, amma bəzən də insanı düşünməyə vadar edir. Başqa insanların, yəni buradakı sığınacaq statusunu gözləyən yerli sakinlərin həyat hekayələrini öyrənmək o qədər də asan olmadı. Onlarla danışmaq, söhbət eləmək, təbii ki, insanın qəlbinə toxunur, bir insanın, ümumiyyətlə insanlığın necə ədalətsiz olduğu, bir insanın nə qədər çətin həyat yaşaya biləcəyi, bəlkə də bəzən bu həyatı özü seçir, bəzən böyük əksəriyyət hallarda bu özü seçmir, sadəcə doğulur, hansısa bir ölkədə talihi belə gətirir, belə deyək. Başqa bir tərəfdə isə milyarderlər, zəngin insanlar, bu həyatda bəlkə də heç nə eləməyib, çox şey qazanmış insanlar isə başqa bir tərəzinin digər gözündədir. Təbii ki, bu qeyri-bərabərliyi, bu ədalətsizliyi görəndə insan biraz təəssüflənir, biraz ümidsizliyə qapılır, biraz düşünür. Amma açığım, hələ də ümid var deyə düşünürəm. Çünki məncə bizim gördüyümüz belə işlər insanların həyatına azca da olsa toxunmaq, onların kiçik də olsa pozitivlik gətirmək onların həyatına, bu çətin həyatına məncə dəyər. Baxmayaraq ki, biz individual insanlar olaraq düşünmürəm ki, artıq köklü sistemi dəyişə bilərik. Amma nə qədər ki sağıq, nə qədər ki vaxtımız, enerjimiz, gücümüz və s. var, məncə belə könüllü layihələrə bunu xərcləməliyik. Daha yaxşı dünya yaratmaq üçün. Videonu belə notlarda sonlandırmağı düşünmürdüm açığa. Spontan oldu. Amma nə etmək olar? Yəni onsuz da bu layihənin mahiyyəti də belə idi və biz öncədən layihəyə müraciət edəndə və müraciət edəndən sonra layihəyə seçiləndə biz bilirdik hara gəlirik, nə kimi insanlarla qarşılaşa bilərik, nələr eşidə bilərik, nələr görə bilərik. Çətin olacağını bilirdik, amma belə. Ümumilikdə son not olaraq onu da deyim ki, bu tipli layihələrdə iştirak eləməyi tövsiyə edirəm şiddətlə. Demək olar bütün belə videolarımda bunu dəfələrlə vurgulamışam. Bu videoya baxanlar da öncəki kanalımda olan öncəki videolar, Hollandiyadan və s. olan videolara baxanlar da bilir ki, bu layihələrdə, belə layihələrdə iştirakı
çox mütləq hesab edirəm. Hər bir gəncin həyatında ən azı bir dəfə yaşamalı olduğu təcrübə kimi hesab edirəm. Məndə bu 5-ci təcrübə idi artıq. Daha öncə fərqli ölkələrdə könüllü kimi fəaliyyət göstərmişdim, amma düşünmürəm ki, dayanacağam. Nə qədər ki, yaşım, fiziki bacarığım, maliyyə durumum və s. imkan verir. Bu layihələrdə iştirak etməyə, davam etməyi düşünürəm. Çünki tək özümə faydalı deyil, həm də başqalarına faydalıdır və bunu başqalarından əsirgəmək istəmirəm. Belə ümumilikdə Avropa Əmrəlik Korpusu, xaricdə yaşam, həyat, Avropada könüllülük və bu kimi başqa nəsə suallarınız olsa şərhlərdə yaza bilərsiniz. Çalışacağım maksimum cavablandırım, dəstək olum. Belə, indi hələlik Belçikadan hər kəsdən sağollaşıram. Növbəti videoda, növbəti ölkədən görüşərik.